Qəhrəman şəhidimiz Mahir Paşayev 1997-ci ilin sentyabrın 1-də Cəlilabad rayonunun Əsədli kəndində anadan olub. Mahir Paşayev 2015-ci ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmət edirdi. 2016-cı il 25 apreldə baş verən aprel döyüşlərində də qəhrəmancasına döyüşərək düşmana qalib gəlmişdir. Azərbaycan ordusunun kiçik savuşu olan Mahir Paşayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Füzulinin Hadrut qəsəbəsinin və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına savaşaraq 9 oktyabrda Xocavənd döyüşləri zamanı şəhid olmuşdur. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 15-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən qəhrəman şəhidimiz Mahir Paşayevi ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edib. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını yerinə yetirən zaman mərdliyinin və igidliyini göstərilməsinə görə Azərbaycan Prezidenti Cənab İlham Əliyev 18-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən qəhrəman şəhidimiz Paşayev Mahiri ölümündən sonra igidliyinə görə medalı ilə təltif edib. Azərbaycanın Cəbrayıl rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti Cənab İlham Əliyev 24-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən qəhrəman şəhidimiz Mahir Paşayev ölümündən sonra Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edib. Azərbaycan Kəlbəcər rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyini və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 29-12-ci ay 2020-ci il tarixli sərəncamına əsasən qəhrəman şəhidimiz Mahir Paşayevi ölümündən sonra Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edib. Azərbaycanın Xocavənd rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyini və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 24-6-cı ay 2021-ci il tarixli sərəncamına əsasən qəhrəman şəhidimiz Mahir Paşayevi ölümündən sonra Xocavəndin azad olunmasına görə medalı ilə təltif edib, Azərbaycanın Qubadlı rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyini və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 24-6-cı ay 2021-ci il tarixli sərəncamına əsasən Qubadlının azad olunmasına görə medalı ilə təltif edib.